Şok, şok. Dəyərli müştərilərimiz, bu gün sizlər üçün Binə qəsəbəsində Laçın Kəlbəcər məktəbinin düz yaxınlığında yaşayışlı dəhliz sistemli 3 otaqlı evin təqdimatına gəlmişik dəyərli izləyicilərimiz. Baxın, 2 yataq otağı, bir qonaq otağı, mətbəx və sanuzel sanitardan ibarətdir. Gördüyünüz kimi otaqların ölçüləri kifayət qədər normaldır. Evimizin qonaq otağı, bax, mətbəx. Ev əşyası satılır dəyərli müştərilərimiz. Evin həyətini də sizə göstərəcəyik. Evin işığı var, qazı yoxdur. Wi-Fi də var. Gördüyünüz kimi bax, Wi-Fi də var. Bax, bu da səliqəli, gözəl sanuzel sanitar qovşağı dəyərli müştərilərimiz. İndi də gedək həyəti sizə təqdim edeyim. Bax, bu da evimizin çöl fasad hissəsi dəyərli müştərilərimiz. Evin həyətinə rahatlıqla iki maşın daxil ola bilər. Bax, evin ehtiyat su çəni, su aristonu. Bax, belə dəyərli müştərilər. Əlavə məlumat üçün səhifələrdə nömrə var. Evin qiyməti 48 min manata ev yəsi tərəfindən deyilir. Reallıq olsa endirim olacaq.